Atomlar elektrik zərrəciklərdir ki, ən güclü mikroskoplarla belə bir cədanəsində görmək mümkün deyil. Bir atomun diametri ancaq millimetrin milyonda 1-i qədərdir. Bunu bir misalla təsəvvür edək. Məsələn, əlimdəki bu açarın atomlarını görmək istəyirəm desəniz, açarı yer kürəsinin ölçüləri qədər böyütməliyik. Bölüşdə böyüyən açarın içindəki hər atom bir qilas dördüyünə doluşur. Bəs bu qədər kiçik formanın içində görəsən nələr var? Gəlin atom adlanan bu mürəkkəb və qüsursuz formanı birlikdə təhlil edək. Hər atom bir nüvə və nüvədən çox uzaqlıqdakı orbitlərdə fırlanan elektronlardan ibarətdir. Nüvenin içinde ise proton ve nötron adlanan başka zerrecikler var. Yakın geçmişe kadar atomun en küçük zerreciklerinin bunlar olduğunu düşünürdüler. Lakin son elmi ışığında protonların da özlerinden daha küçük zerrecikler olan kvarklardan teşkil olunduğu keşfedildi.